İndi qədər 5000-dən çox qazi Yaşat fonduna müraciət edib. Onların əksəriyyətinə müsbət cavab verilib. Bu barədə fondun yaradılmasının 1-ci döönümü ilə bağlı keçirilən mətbuat konfransında məlumat verilib. Həmçinin fondun fəaliyyət istiqamətlərindən və görəcək işlərdən danışılıb. Vətən müharibəsində ağır yaralanan 154 qazi müalicə olunmaq üçün Türkiyəyə göndərilib. Onlardan 115-i artıq ölkəyə qayıdıb. Ümumilikdə isə 15834 müraciət öz həllini tapıb. Bunu Yaşad Fondunun rəhbəri Qaraqabax qazisi Elvin Hüseynov dedi. Fond rəhbəri həmçinin bildirdi ki, qurumun balansında 15 milyondan artıq xərclənməmiş vəsait var həm hərbi xospitalda eyni zamanda müxtəlif tibb müəssisələrində və 300-dən artıq ən ağır yaralılarımızı da birbaşa evlərində ziyarət etdik və ümumilikdə 5010 nəfər yaralımızın müraciəti qeydə alınıb, onlarla görüş keçirilib və şəhid ailə üzvləri və qəzilərlə birlikdə 16393 şəxslə birbaşa Yaşat fondu əməkdaşları tərəfindən görüş olunub və bu şəxslərin görüş keçirilən şəxslərlə bu günə qədər 10875 şəxsin müraciəti öhdəliyə götürülüb. Əmək və əhalinin sosial müdafiəsi naziri Salih Babayev isə qeyd etdi ki, bu ilin avqustunda elan olunan məşğulluq maratonu çərçivəsində 600-ə yaxın işə götürən 3760-dan çox vakansiya elan edib. Eyni zamanda 1300-dəki şəhid ailə üzvü və qazi işlə təmin olunub. 20000 biz şəhid ailəsi üzvünə Müharibəli olan şəxslərimizə sosial ödəniş təyin etmişik. Və burada əlbəttə ki, bir şəxsə bir neçə ödəniş də olur. Həm əmək pensiyası, həm Azərbaycan Respublikası prezidentinin təqəyyüdü və s. yəni ümilikdə sayı olaraq götürsək 10202 şəxsə 20341 sosial ödəniş təyin edildi. Bunun böyük hissəsi şəhid hərbi qulluqçuların ailə üzvləridir. 7716 nəfərə 15344 ödəniş təyin olundu. Fondun bir illik fəaliyyətinə dair konfransda İcbarli Tibbi Sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev bildirdi ki, ilin 9 ayında vətən müharibəsi iştirakçısı və şəhid ailəsi üzvü olan 7993 şəxsə 109443 tibbi xidmət göstərilib. Xidmətlərin 95687-si ambulator, 13756-sı isə stasionar şəraitdə həyata keçirilib. Tibbi xidmət alan şəxslərdən 7051 nəfəri müharibə iştirakçısı 942 nefer isə şəhid ailəsi üzvü olub. Həmin dövr ərzində İcbari Tibbi S XORtanın xidmətlər zərfi çərçivəsində 321 patsiyent üzərində 381 cərrahi əməliyyat həyata keçirilmişdir. Əməliyyatlar arasında cərrahi müdaxilədən sonrakı vəziyyətlər, hərbi əməliyyatlar zamanı partlayış və ya qälpənin qälplərin səbəb olduğu zədələr çoxluq təşkil edibdir. Qeyd edim ki, Yaşad Fondu ilə birgə əməkdaşlıq sayəsində hərbçilərin müayinəsi məqsədi ilə Türkiyədən həkim heyəti ölkəmizə gətirilibdir. Eyni zamanda bu günədək 600-dən çox şəhid ailəsi üzvü, 1600-dən çox hərbiçi və 300 terror qurbanına psixoloji yardım göstərilib və ehtiyac olduqda müalicə üçün həkim psixiatrlara yönəldilib. Bu günə qədər fondun fəaliyyət istiqamətləri üzrə 50 min manata yaxın vəsait xərcləndib. Aidə Zərgərli, Emil Rızayev, AİRB xəbər.